Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Sallallahu ala nebine Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Aziz kardeşler, günümüzde yayılan global meselelerden birini danışmak isterim. Biri hakkında müzakir etmek isterim sizlerle beraber. Sübhanallah, insan gerek hemşe fikirleşsin ki, her hansı bir işi görende, her hansı bir sözü danışanda ola bilsin ki, insan bu cüne dünyasını dəyişər gedər və onun danışdıqları əsər olaraq qalar və onun etdikləri əməllər əsər olaraq insanların zihinlərində və yaxud insanların həyatında davam edər, subhanallah. Sonra Allah korusun, bu çox təhlükəli bir haldır. Həqiqətən təhlükəli bir haldır ki, insan bu cüne əsər qoyub getməsi. Yadıma gəlir bir günləri Şeyh Məşhur Hafizahullahın dərslərinin birində özüm bu məsələni, bu qıssanı, bu hadisəni özüm qulaqlarımla eşitmişəm. İbrətamiz bir məsələdir. Hansı ki, Şeyh Məşhurun başına gəlmişdi. Hafizahullah. Şeyh buyurur ki, bir günləri deyil, ümrə ziyarəti üçün və yaxud da həcc ziyarəti üçün Məkkə şəhərinə getmişdim. Və bir günləri, həmin o getdiyim günlərin birində yaxın dostlardan, yaxın qardaşlardan bəziləri gəlib dedi ki, ey şeyximiz, bir nəfər var Afrika ölkələrinin birindən səninlə danışmaq istəyir. Səninlə təkfir məsələləri haqqında niqaş etmək istəyir, münazara etmək istəyir. Subhanallah. Şeyx Məşhur deyir ki, mən buna razılıq verdim. Dedim ki, mən hazıram, yəni bir mənada gəlsin söhbət eləməyə. Şeyh Məşhur Hafizahullah deyir ki, həmin o adam gəldi və ətrafında da bir neçə insanlar var idi. Və bu, Afrikada tanınmış birisi imiş, subhanallah. Məşhur birisi imiş. Söhbət əsnasında mənə bəlli oldu ki, Şeyh deyir ki, söhbət əsnasında mənə bəlli oldu ki, bu insan, yəni qulat təkvirçilərdəndir, subhanallah. Qulat, yəni bir mənada özündən başqa hamını təkvir edir, Allah korusun. Şeyh Məşhur deyir ki, Həfizahullah, 5 saatdan deyir, artıq deyir, bununla söhbət elədim. Bir məsələni deyim burada. Yəni, şeyhi mən xüsusi olaraq Allahın izni ilə yaxından tanıdığım üçün bilirəm ki, şeyh üçün 5 saat bilirsiniz nə deməkdir? 5 saat sanki 50 il onunla söhbət eləyib. Şeyh vaxtının qədrini bu qədər bilir. Bu qədər vaxtının qədrini bilir və bu qədər vaxtına əhəmiyyət verir. Onun üçün 5 dəqiqə də əslində böyük bir vaxt. Nəinki 5 saat, subhanallah. Şübhəsiz ki, orada hiss edib ki, Allahın izni ilə orada bir xeyr olar. Və bu xeyri əldən qaçırmamaq üçün deyib ki, fürsətdir, danışım bununla. Nəhayət ki, deyir ki, bununla danışdım deyir, 5 saat, 6 saat. Və deyir, çalışırdım ki, fikir verin, burada bir incə məqam var. Çalışırdım ki, deyir, onun deyir, fikirlərini, gətirdiyi fikirləri deyir, hamısını cavablandıram. Və deyir ki, onu deyir, razılaşdırırdım deyir. Dediklərimlə razılaşdırırdım. Yəni, bir mənada fikirlər gətirirdi, şübhələr gətirirdi. Bilirsiniz, olanda şübhələr nə qədər Allah korusun. Və deyir, bu şübhələrin hamısının cavabını kitab, sünnət və icma ilə deyir, hamısını cavablandırırdım deyir, dəlillərlə. Və bu da deyir, nədir? Əqnə olur deyir. Razılaşırdı, subhanallah. Razılaşırdı və deyir, mənə də heç nə demirdi. Deyir ki, bəs buna deyir, nə deyirsən, bunun cavabını verirdi. Subhanallah, fikir verin, o məsələlərin ilacı elmdədir. Elə oldu ki, deyir, biz aralaşdıq, deyir. O özün ölkəsinə getdi, mən qayıtdım, deyir, Urduna. Üstündən, deyir, bir neçə vaxtlar keçdi, deyir, subhanallah. Sonra, deyir, yenə, deyir, qardaşlarından mənə dedilər ki, yadına gəlirmi, şeyx, biz Kəbədə olarkən sən bir nəfərlə danışdın. Həmin o insan, həmin o adam, yəni Afrika televiziyası ilə rəsmi şəkildə gəlib səninlə görüş etmək istəyir yenidən. Mən dedim ki, buyursun gəlsin. Şeyh Məşhur deyir ki, buyursun gəlsin. Sən demə, bunun bu gəlişi başqa cür gəlişiymiş. Yəni, başqa şey üçün gəlmək istəyirmiş. Subhanallah. Deyir ki, özü ilə cəmaat və nədir? O cəmaatın Afrikalılardan olan bir neçə rəsmi şəkildə insanlar. Çünki məşhur birisi idi orada, deyir. Bu cürə gəldi, deyir, mən kitabxanama. Deyir ki, mən gəlmişəm ki, ey şeyx, tövbəmi elan etməyə. Allah haqqı. Allaha tövbə etmək üçün gəlmişəm və bunu elan etmək istəyirəm.
Dersin önündə özüm bilərəkdən orada bir məsələni xatırlatdım ki, insan gəlir çalışıb əsər qoymasın. Şeyx deyir ki, tövbəsini elan etdi, çəkilişlə gedir deyir, əməlli başlı. Və Allaha tövbə etdi, insanların da qarşısında dedi ki, mən bu batıl fikrimlə Allaha tövbə etmişəm, etiraf edirəm, elan edirəm. Şeyx deyir ki, orada bir şey xoşuma gəldi ki, bunun bu cünə etməsi. Yəni, soruşduqda ki, nəyə görə bu cünə edirsən? Dedi ki, bəs qorxuram ki, hansı ki o izlər bıraxmışam, bəzi insanların qəlblərində şübhələr yaratmışam, subhanallah. Hamıya bəyan olsun, hamı rəsmi şəkildə görsün ki, bu insan nədir? Filankəs tövbəsini elan etdi. Yəni, filankəs bu əməlindən peşman oldu, döndü bu əməlindən. Bu səbəbdən dolayı mən istədim ki, rəsmi şəkildə hamı bilsin. Sonra, subhanallah, daha ən yaxşı məqamı, daha ən yaxşı maraqlı bir məqam orada olub. Şeyx deyir ki, mənə dedi ki, ey şeyximiz, mənə müəyyən bir yollar göstər. Bəzi təvcuhatlar elə ki, mən getdikdən sonra, döndükdən sonra başlayayım elm öyrənməyə. Artıq Allah subhanətə olan qəlbinə hidayət verib, əlhamdülillə, elmə yönəldim. Şeyx buyurur ki, həfizəhullah, mən də deyir ona bəzi məsləhətlər etdim ki, bu cün elə. Subhanallah deyir, az bir illər içərisində, bu o qədər məşhurlaşdı ki, deyir, o qədər elm öyrəndi ki, deyir, o qədər elmə bir nail oldu ki, yəni yüksək şəkildə deyir, gecə gündüz oxuyurdu. Mən də deyir, mutabiə eləyirdim, deyir, həmişə də izləyirdim, deyir. Sonra deyir, məqam gəlib o yerə çatdı ki, Afrikada buna kiçik Albani deyirdilər, deyir, subhanallah. Fikir versəydi Allah, ona deyir, kiçik Albani deyirdilər. Allah onu deyənə qədər uzaqlı deyir. Sonra da onun ölümü də yaxşı bir ölümlə, yaxşı bir son bir, gözəl bir husnul xatimə Allah subhanahu ona nəsib eləmişdi. Elm məclisindən çıxanda, İmam Buxarinin şərhindən çıxanda dünyasını dəyişmişdi, rəhmətullah əleyh. Allah günahlarını bağışlasın, əmin. Yəni, demək istədiyim, barakallahu fikum, danışmaq istədiyim məsələ odur ki, istərsə təkfir məsələləri, istərsə digər məsələlər, hər hansı bir bidətlər, hansı bir günahlar, insan gərək çalışsın, Allahdan qorxsun ki, əsər bıraxmasın. Özündən sonra əsər bıraxmasın. Sən ola bilsin ki, dünyanı dəyişdin, getdin, amma sən neçə-neçə insanları zəhərləmisən, neçə-neçə insanların qəlbinə batil şübhələr salmısan, subhanallah. Bax, buna görə də insanların əvəzindən də Allaha cavab verəcəksin. Ona görə insan gərək çalışsın ki, müsəlman Allahdan qorxsun. Hər hansı bir məsələlər varsa, onu elmlə çözsün. Fikir verdiniz, subhanallah, orada onun ilacı nə imiş? Onun ilacı şəri dəlillər, şəri elm. Elmi Mustafa'da. Allah subhanahu teala hamımızı islah eləsin, bütün müsəlmanları bağışlasın, yardım etsin, mərhəmət etsin. Allah subhanahu teala bizi şübhədən və şübhə əhlindən qorusun. Həqiqətən gərək insan dinini qorusun. İnsan gərək dinini qorusun. Həmişə eşidirsiniz ki, elm tələbələrinin dərslərində ki, barakallahu fikum, yəni hər hansı birimizin belə deyək, dünyalı bir məsələmiz olanda ən yaxşı tabib axtarırıq, ən yaxşı bənna axtarırıq, ən yaxşı usta axtarırıq, düzdür? Bunlar dünya məsələləri buzunədirsə, dünyamız üçün, bəs axirətimiz üçün. Axirətimiz üçün ən yaxşı olanı axtarmalıyıq. Elmi şəkildə. Allahdan dilərim, Allah bizə faydalı elm öyrənməyi nəsib etsin. Subhanakallahumma bihamdik. Əşhədu an la ilaha illa əntə. Əstəğfiruka və ətubu ilayk.